Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Müdafiə Nazirliyi vətən müharibəsində itkin düşmüş şəxslərin yeni siyasını yayıb. Mayın 8-də itkin düşmüş hesab olunan 19 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim olunub. Qeyd olunub ki, itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və identifikasiyası üzrə işlər davam etdirilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 1941-45-ci illərdə II. Dünya müharibəsində iştirak etmiş şəxslərə həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul həyat yoldaşlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə birdəfəlik maddi yardım verilməsi haqqında 29 aprel 2021-ci il tarixli sərəncamına əsasən həmin kateqoriyalardan olan şəxslərə birdəfəlik maddi yardım ödənişi təmin edilib. Nazirlikdən bildirilib ki, ümumilikdə 5648 şəxsə birdəfəlik maddi yardım verilib. Onlardan 2-ci Dünya Müharibəsi iştirakçıları olan 159 şəxsin hər birinə 1500 manat məbləğində birdəfəlik maddi yardım ödənib. 2-ci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul həyat yoldaşlarından həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərdən 2-ci Dünya Müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafeyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərindən 2-ci Dünya Müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döş nişanı ilə təltif edilmiş şəxslərdən, habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarından ibarət 5489 nəfərin hər biri isə 750 manat məbləğində birdəfəlik maddi yardımla təmin olunub. Təhsil Naziri məktəblərin açılması qərarının indi verilməsinə aydınlıq gətirib. Dərslərin bitməsinə bir ay qalıb. Bir ay böyük müddətdir. Bundan hər birimiz faydalanmalıyıq. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Nazirin sözlərinə görə, ənənəvi tədrisin mayın 17-sindən əvvəl bərpa olunması mümkün deyildi. Stat, mayın ilk günlərində ibtidailərin tətili vardı. Sonra da Ramazan bayramı ilə əlaqədar uzun müddətli qeyri-iş günləri olacaq. Ona görə də ən uğurlu müddət mayın 17-sindən sonraydı. Statın sonu. Füzuli rayonu ərazisində mina təmizləmə əməliyyatları davam etdirilir. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin əməkdaşları tərəfindən rayonun Qaraxanbəyli kəndi ərazisində aşkarlanan tank əleyhinə minalar partlayış üsulu ilə zərərsizləşdirilib. Qeyd edək ki, hazırda Füzulidə asfalt yolunun genişləndirilməsi işləri həyata keçirilir. Ən çox çirklənmiş 13 kvadrat metrlik ərazinin 8 kvadrat metri təmizlənib. Təmizlənmə işləri əl, itlər və mexaniki üsulla həyata keçirilir. Dövlətimizin ərazi bütövlüyü təmin edildikdən, o cümlədən ölkəmizin Ermənistan Respublikası ilə dövlət sərhədi işğaldan azad edildikdən sonra Müzəffər Ali Başkomandanımızın tapşırığına əsasən bu ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturu yaradılır. Hərbi qulluqçuların xidməti şəraitinin və sosial təminatının yaxşılaşdırılması üzrə kompleks tədbirlər həyata keçirilir. Bunu Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti Akademiyasının 10-cu buraxılışına həsr olunmuş mərasimdə Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev bildirib. Quliyev deyib ki, Azərbaycan-İran dövlət sərhəddinin işğaldan azad olunmuş hissəsində sərhəd zastavalarının fəaliyyəti bərpa edilib. Zəngilan, Qubadlı rayonlarından və Laçın rayonunun bir hissəsindən keçən Ermənistanla dövlət sərhəddinin mühafizə və müdafiəsinin təşkili məqsədi ilə sərhəd döyüş məntəqələri fəaliyyətə başlayıb. Son 2 ay ərzində bu istiqamətdə 10 yeni hərbi hissə xidməti döyüş fəaliyyətinə başlayıb. May ayının sonuna dək daha 6 hərbi hissənin təmir tikinti işləri başa çatdırılacaq deyə Elçin Quliyev əlavə edib. Pilotsuz uçuş aparatların bütün silah sursatını özümüz istehsal edirik. Bayraktarlar ölkəmizdə pilotsuz uçuş aparatlarını yaradıb. Ancaq biz yenə də hədəflərimizin gerisindəyik. Bu fikirləri Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bildirib. Artıq biz pilotsuz uçuş aparatların bütün silah sursatını özümüz istehsal edirik. Açıq deyim,
bombalarını da biz istehsal edirik deyə dövlət başçısı vurğuluyub. Bugün Azərbaycanda koronavirus infeksiyasına 649 yeni yoluxma faktı qeyd alınıb. 1720 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 16 nəfər vəfat edib. Ölkədə indiyə də ümumilikdə 326.056 nəfər koronavirusa yoluxub. Onlardan 304.580 nəfər müalicə alaraq sağalıb. 4.666 nəfər vəfat edib. Aktiv xəstə sayı 16.810 nəfərdir. Azərbaycanda son gün ərzində 10.244, hazırki dövrədə isə 3.321.511 test aparılıb. Mayın 9-una olan hava proqnozuna əsasən ölkə ərazisində havanın buludlu olacağı, bəzi yerlərdə qısa müddətli yağış yağacağı, gündüz arabir açılacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyə əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 17-22 dərəcə isti olacaq. Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 760 mm. Civə sunu nisbi rütubət 75-85% olacaq. Rayonlarda temperatur gecə 10-14, gündüz 18-22 dərəcə, dağlarda isə gecə 4-8, gündüz 14-17 dərəcə isti təşkil edəcək. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.